Her şeyin tarihi var dola. Babuş ağıllı uşaq olub, yox, dəcəlliyi olmuyor, sakit uşaq olub. Bəlkə yeyib içən uşaq olub, yəni yeməkdə yaxşı olub. Sakit olub. Balaca vaxtı, elə bir ki, evdə qonaqlıq olanda həmişə saz çalırdılar. Rəhmətli Həsən var idi, qonşumuz. O saz müəllimi idi. Saz çalırdı. Babuş da ki, həmişə süpürgəni götürürdü, saz kimi çalırdı. Həmişə dedi, babuş daha saz çalacaq da, musiqi alətinə. O da sazı elə bir ki, meyli olmadı. Gəldi repər. Heç mən inanmazdım ki, o repdə. Həmişə dedi ki, babuşdan repçi çıxar. İnanmırdıq. Həmişə sataşırdıq ki, babuşu burax onu da, sən replə məşğul olmərsən də. İnanmırdıq. Nə mamam inanırdı, nə mən inanırdım. Heç vaxt inanmırdım ki, bundan repçi olar. Gəlib, bugünkü gündə bu nöqtəyə, bu yerə gəlib çıxar. Elə balacalıqdan elə belə kök olub, balaca olub, yumru olub. 6 yaşında məktəbə gedəcəkdi, yaşı çatdı, ay çatmadı. El ondan da 2 ay sonra atası rəhmətə getdi. Belə anası böyütdü, saxladı, daha ataları yox idi. Mən də nə idim, yaxındayam, gündə bas çəkirdim, gəlirdim, gedirdim, gün ortanı, axşamı. Oxumayanda acıqlanırdım, döyürdüm, söyürdüm, vururdum. Oxu ilə, məktəbə gediylə, gecikməklə, qaçırdı, qaçanda atırdım, vururdum ki, qaçmayla, dərsən oxu ilə. Bir gün bana dedi, sana nə var? Ki, vurdum bir dənə ki, necə sana nə var? Ben səndən ötər axlan çəkirəm, gəlirəm, gedirəm, insan bana deyir, sana nə var? Baba həmişə kitaba, yazarlığa həvəsli idi. Televizorda Hüseyin Dəriyaz'a da baxırdı. Bir dənə ref verilişi var idi. Mən də varam. Hə, mən də varam, ona baxırdı. Mənim yadıma gələnlər qardaşım, babanın hardasa birinci sinifdə oxuyan vaxtları idi, şeir yazırdı. Azərbaycanın hətta deyilənə görə şah vaxtı yadımda qalan ən gənc şairi kimi bilinirdi. Sonra 12 yaşında da repə başladı. Repdə də həmçinin onu da yəni elə bilirdi, ən gənc repçisi. Ondan sonra da Daimoğlu ilə getdi çəkilişə, daha doğrusu səs yazmaya. 2002-2003-cü illər idi. Hüseyin Dəryanın videolarını görürdüm. Sadəcə olaraq bu musiqiyə qarşı bir marağım orandı. Amma bilmirdim bu nə musiqidir, nədir, bunu niyə eləyirlər ümumiyyətlə. Yəni, heç bir xəbərim, heç bir məlumatım yox idi. Özümün də yaşım var idi, 7 yaşım, 6 yaşım. Ondan sonra 2004-2005 səhv eləmirəmsə, səhv də eləmiş ola bilərəm. Televiziyada Mən də varam bir rap yarışması. Yəni bu verilişi gördüm. Uranın treki idi. Yəni o çıxışı görəndən sonra dedim ki, mən də bu işlə məşğul olmalıyam. Və cızma qaralar eləməyə başladım. O vaxta qədər də şeirlər yazırdım. Özüm üçün də prosta dəftərdə cızma qaralar edirdim. Bu Mən də varamdan sonra rapə çevrilməyə başladı. Artıq daha çox qafiyə, daha çox öz hisslərimi ötürməyə yönəldi. Və bir müddət sonra yenə 2006-2007-də Sagopa'nın Baytar treki var. Məhəllədə bir dostumuz var idi. Deməli, onun sayəsində Sagopa Kajmer'in trekini eşitdim. Dedim, bu mahnını mənə göndərin də. O vaxtı Bluetooth-la idi, telefonlardaydı. Dedim, mənim də Bluetooth-lu telefonum yoxdur. Bir dənə qardaşımda var idi. Mən də diktafonla mahnı yazırdı telefonum. Onun iminli nəqarətini gedib diktafonla o telefona yazıb, hər gün başladım ona qulaq asmağa. Məktub verdim FED-ə getməyə. FED-də onları xərcləmirdi. Kasetalar alırdı, disklər alırdı, elə şeylər. Pulu yığırdı, gedirdi şeylərə, nədir bu, internet klublara. Mən yatırdım, bir də gördüm, axşamüstü gedirdi repə, kompüter şeylərə. Gedir oradan mahnılar yazırdı öz üçün, replər yazırdı. Mən məsələn onun replə dəstək olmamışam. O balaca vaxtı 3-cü, 4-cü sinifdə oxuyanda şeirlər yazırdı. O məktəbdə bir də gördüm, məni çağırdılar ki, bəs Babuşun şeirləri var, bəs qəşəng şeirlərdir, həqiqətən də aparmışdılar, nəşrətə aparmışdılar. Baxdılar, bəyəndilər. Bizi də çağırdılar nəşrətə, Babuşun şeirlərinə görə. Mən inanmazdım ki, Babuş belə şeirlər yazar, belə qabağa gedər. Yenə inanmazdım da. Birdən-birə
özü həmişə lağ eləyirdik ki, səndən repçi olmaz da. Qazaq hara, repçi hara. Bunu inanmırdım biz. Öz roluna getdi. Gözlədəndə mən o qədər ona şey eləməmişəm, köməklik eləməmişəm. Düzdür, şairliyə zada eləyərdim. O da replə, çünki mənim özüm də başım çıxmırdı repdən ki, repə qarşılığını qabağa verir. Maşallah özü, dostlarınla orada məşğul oldu. Birdən-birə elə maşallah repçi oldu. Yadıma gəlir, azdan çoxdan. O səhv eləmirəmsə köhnə Siemens telefonundaydı. Bilmirəm, bəlkə də axı o köhnə Nokia Siemens telefonlardaydı. Onda göstərdikləri yadıma gəlir. Çox da maraqlı idi elə. Məndə də var idi bir telefon. Qabağıma salam verib göstərdim ki, qardaşımdır, bu səsi telefondan gəlir. Bufetə verilən pulların hamısını yığıb, gedib özünə kaset almışdı. Balaca köhnə magnetofonlar vardı, kasetli magnetofonlar. Yadıma gəlir ondan da almışdı. Ona taxıb naşıqla qulaq asırdım. Keçmişə baxma, irəliyə get. Keçmişə baxma, irəliyə get. Ağlığa nə gəlirsə onu da et. Bu səni özünü buraxma. Həyatı buraxmasını buraxma. Artıq az mən bilirdim ama. Reflə məşğul oldu, elə olanda da paltar-maltar geyəndə acığım gəlirdi, deyirdim, onun köhnə şal vardı, torba kimi geyinmişsən, bu köynəkli belə geyinmişsən, belə eləmişsən. Gün də acıqlanırdım, söylənirdim ki, soyun günən, geyinməklə geyinirdi, əlçəkmirdi, yox, geyinəcəm, yazırdı, deyirdi. Nə bizlərə sataşırdı, bizlərlə də yazırdı, nə belə oldu, nə elə oldu. Nə o refə görə həmişə acıqlanırdım, deyirdim, həyata çıxışdan şalvarı nə boyda, köynəyin nə boyda, özüm niyə belə, niyə elə, elə şeylərin üstə acıqlanırdım. Elə belə anası böyütdü, 3 yerdə işlədi, 2 yerdə işlədi. Balalarını böyütdü, şükür Allah'a. Gəldilər, çatdılar bu yerə. Nə deyim, balam, elə həyat belə çarpışa gəlibdi. Belə də böyüyübdülər. Məktəbdə dəftərlərin arxasına o qədər fanat idim ki, Baba, Uran, Sagopa yazırdım. Grafitiyə biraz həvəsim var idi uşaq vaxtı. Grafiti çəkirdim, Baba, Uran, Sagopa. Sonra B, U, S, öz adların baş hərflərini. Bir gün dayım oğlu Nəbi gəldi, dedi ki, baba, bəs görürəm, yazırsan, həvəsin var. Mənim sinif yoldaşlarım, qrup yoldaşlarım, məktəb uşaqları rep eləyirlər. O bizdən böyük pak eləyirlər. Bəs ki, sənə də aparaq səs yazma studiyasına, yoxlu özü. Nəysə gəldi, anamla danışdı. Mən də həmin vaxt yaşım var 13, 2008-dən danışıram. Həmin vaxt yaşım var 13. Mən nə pul, nə bir şey, yəni dedim, Nəbi, gel evdə mama ilə danış, daim oğuldu Nəbi. Dedim, Nəbi, gel evdə mama ilə danış, şur, razıdırsa, gedək də, lap yaxşı mən üçün. Bəs getdik, səs yazma elədik, diskdə, o vaxtı diskdə verirdilər, hələ MP3 fayl, WhatsApp falan yox idi. O ki, gəldik, Nəbi dedi, indi əlimizdə mahnı var, bu mahnını paylaşmalıyıq. Saytda danışılıb, getdiyimiz studiyanın saytı var idi, bizim Ero.az, Azər götürmüş səs yazma. Nəbi dedi, Azərlə də danışdıq, mahnı internetdə qoydu. Prosta sənin ləqəbin nə olsun? Dedim, mənim ləqəb nədir, mənim yəni ləqəb bilmirəm. Dedi, nətər Urandır, Sagapadır, səndə də bir ad olmalıdır da. Mən də dedim, Nəbi, bus qoyaq, bus. Dedim, bus nədir? Dedim, Baba, Uran, Sagapa, dəftərin arxasına həmişə bus yazıram, Baba, Uran, Sagapa yazıram. Elə bunların baş hərfi olsun. Dedim, onda qabağına MC qoyaq. Dedim, MC nədir? Dedi, bəs rapperlər zat xaricdə adların qabağına MC qoyurlar. Ki, sənin də adı var, MC qoyaq, MC bus olsun. Yaxşı, MC bus olsun. Elə oldu ki, bu internetə biz qoyanda MC bus adı ilə düşünmüşdük. Sonra bu ad kütləyə çıxdıqca MC bas kimi tanındı. Elə MC bas olaraq da qaldı. Nə qədər inandırıcı gələr bilmirəm. Mən baba ilə futbolda tanış olmuşam. Təxminən 2-ci sinif vaxtlarında Abşeron futbol klubu var idi və indi həmin stadion dağılıb. Orada Vüqar müəllimin tələbəsi olanda baba da ora futbola gəlirdi. Daha çox qardaşı Kənanın yanında boş qalmasın deyə gəlirdi açığı. Kənanı tanıyıb sonra babanı tanımışam. Biz məsələn məşq vaxtı stadionu tam qururduq, belə deyim, tam dövrə
qaç gedirdik məşqdən qabaq. Babanın stadionun yarısından müəllimi döndərirdi ki, sən yarıdan dön qayıt. Və o vaxtdan belə deyim, yadımda qalıb ki, bu uşaq kimdir görəsən ki, bu niyə yarımçıq qaçırsa. Belə həm görünüş olaraq asan yadda qalan tipaj idi. Təxminən 2008-in yay vaxtlarında belə deyim. 7-ci sinifi tamamlayırdı da. O dövrlərdə baba konkret olaraq qıraqdan baxanda görürdün ki, bu adam repdir, yəni yeriyən rep deyirdi o vaxtı. Məktəbdən gələndə o vaxtki telefonlar var idi məsələn. Nokia 6310, 3310 bu tipli telefonlarda falan öz treklərini göstərirdi. Həyat treki var idi, vətən treki var idi. Bu ikisi yadımda qalıb. Məncə bir dənə də əlavə var idi. O tam ağlımda qalmıyor amma. Həmişə köş enli geyinirdim. Nə bilim o vaxtı belə playerlər var idi. Bütün mağazalarda satılırdı. Pul yığıb ondan alırdım, naşiksə taxırdım. Yəni onu da belə keçirdirdi şalvarın üstünə. Yazma gələr mağazan. Onu da keçirdirdi şalvara. Elə qulaq asırdım enli geyinirdim. Bir gün İsmət yaxınlaşdı ki, bəs mən də rəplə maraqlanıram, mən də xoşuma gəldi bu atmosfer. Özü də dəhşət hosta qulaq asırdı. Artıq host var idi onda. Dəhşət hosta qulaq asırdı. Dedim, nə zor, bəs bir yerdə işləyək. Mənim də evdə bir dənə arxa otaqda studiya qurmuşdum. İlk səs yazma olmuşdu. Ondan sonra ad gündə bir 10 manat pul yığılmışdı. 28 maydan bir dənə naşlik, bir dənə də mikrofon almışdım. Evdə Audacity ilə səs yazmalar götürürdüm. Facebookda danışdıq. Dedim ki, mən də yazdığım şeylər var. Atdım babaya bir-iki dənə o hazır tekstlərindən zat. Baba dedi ki, bəlkə elə bir yerdə işləyək. Çox uğurlu bir qrup adı seçim elədik. Çünki mənasını bilmirdik. İlk başladığımız vaxtlarda ikimiz idik. Baba idi, mən idim. Babanın kompüterində beat papka var idi bir dənə. Hal-hazırda bəlkə YouTube'da o qədər beat yoxdur. Yəni, girirdik, saatlarla axtarırdıq orada. Və girib hərəsinə 10 saniyə, 20 saniyə qulaq asıb bir qiymət vermək də olmurdu. Artıq məcbur olub daha çox bizə uyğun olan beatmakerləri ayrı papkaya atırdıq. Bizim məsələn, Johnny Test trackində babanın demək istədiyi papka həmin o papkadır. Ki, mənim papkama gir, orada var hər şey. Ondan sonra dinləyicilərdən reaksiyalar gəlməyə başladı. Mən dayanmadan trek işləyirdim, dayanmadan trek paylaşırdım. Artıq divarlarda MC-bas yazısı atırdılar. Evdə kimsə dəftərinə MC-bas yazırdı, şəklini mənə atırdı. Məktəbdə kimsə MC-bas yazırdı, mənə atırdı. Yəni, görürdüm ki, dəftərlərdən adlarımız yazılır. Nə vaxtsa biz yazırdıq. Hələ 16-17 yaşım var idi. Artıq bu reaksiyaları özüm alırdım. Kommentariyalarda, Azref kommentariyalarını izləyirdim. Küçələrin şairi, küçələrin yazarı, küçələrin rəperi. Yəni, bu şeylər mənə çox motivasiya olurdu və dayanmadan davam elədim. Səs yazmaları eləyib paylaşdıqca falan xırdalanda da birinci ki, rep deyirik, replə maraqlanırıq falan. Xırdalandan Bakı Kulan adı ilə fəaliyyət göstərdi. Birinci onlarla tanışlıq yarandı. Sonra məktəbdə Hipocenter'dan Feon var idi, Aydın adında, Feon ləqəbi ilə fəaliyyət göstərdi. Aydınla tanışlığımız yarandı və bəlkə də bizim şəhərdəki bu rep atmosferlərimizə getməyin əsas səbəblərindən biri də Aydını tanımağımız olmuşdu elə. Elcangillə ortaq işlər görürdük. Sonra Teymurgilin studiyasını götürdük. Çox belə duyğusal anlardı o günləri yada salmaq. Belə deyim, studiyanın pulunu çatdıra bilmirdik. Babanın qardaşı Kənan sağ olsun, maaşını aldı, gecə ilə də gətirdi, bizə verdi ki, studiyanızı saxlayın. Sonra artıq biz 6 və 9 albomunu işlədiyimiz dönəmdə artıq belə deyim, Flanklandan parti dəvəti aldıq. O həmin partidən də bir neçə gün əvvəl biz fikirləşdik ki, nə eləməliyik. Biz baba ilə Lil Orxana diss yazmışdıq. Və həmin partidə, belə deyim, ilk girişimizdə planı belə qurmuşduq ki, girişdə biraz üstü örtülü şəkildə, ikinci hissədə artıq
açıq şəkildə adını çəkərək disimizə davam edirdik. Həmin səhnə mənim gözümdə canlanır. 2 dənə qaqaş, Xırdalandan gəlmiş uşaq çıxıblar. Onda səhnə belə deyildi, düzdür. Sənətçilər üçün bir yer ayrılmışdı. Orada insanlar hərəsi oturub söhbət eləyirlər falan, tam bir şey də deyildi. Çünki hələ yeni formalaşırdı o kültür bizdə. Bizim trek başladı. Birinci dörtlükdən falan sonra mən diqqət edirdim ki, insanlar bir başını çöndərib baxır, kimdir bu qaqaşlar falan. Artıq trekin ortalarına yaxın qıraqda qulaq asanlar yaxınlaşmışdı səhnənin qabağına. Həmin dönəm bizim üçün çox böyük motivasiya idi ki, deməli bizdə nəsə var ki, bu insanlar bizə maraq göstərməyə çalışır. Orada biz Natonu tanıdıq. Ümumiyyətlə etap klanının hamısını dedim, tək Naton yox. Həmin dönəm Toğrulu tanıdıq. Bizim ilk klipimizi Toğrul sayəsində ərsiyə gətirdik. Gizli Bomba adında falan. Ay bilə. Çoxdan söhbətidir açığı. Üstündən bir 15-16 il keçib ilk tanışdığımızda. Deməli nətər olub? Mən, bizim ortaq dostumuz var idi, Maqa, bir də Ağa. Biz deməli təzə başlayırdıq rap falan eləmək, musiqi ilə məşğul olmağa. Bir də hansardasa konsert var idi şəhərdə, deyəsən səhv demirəmsə elmlərdə idi. Neysə konsertə getdik, orada da ilk dəfə yəni babanı o konsertdə görmüşəm. Deməli görmüşəm ki, qıraqda dayanıb belə söylədiyimdə yekəpər bir insan. Belə baxdım buna, gözü birdən sataşdı da buna. Baxdım gördüm, dedim maşallah da boydadı. Dedim neyse maşallah da boydadı. Tanımırdım onda. Sonra dostumla Maqa ilə Ağadan soruşdum ki, bu kimdir? Dedilər ki, bu da rapçidir. Təzə başlayır bu da. Yəni musiqi ilə məşğuldur, trek falan yazır. Dedim ki, kimdir, adı nədir? Dedilər, adı Baba. Mən də Moskvadan elə bir ki, necə deyim də, 3 il olar ki, gəlmişəm Moskvadan. Belə Moskvada böyümüşəm. Onda da elə bir ki, Baba, onda mən, necə deyim də, Azərbaycan dilində biraz da qarışdırırdım. Onda da Baba adı mənə bitər gəldi. Dedim, bu uşağın adı Baba niyə qoyublar ki, nə məsələdir, mənə çatmırdı. Neysə dedilər ki, adı Babadır. Sonra dedim, yaxşı, ləqəbi nədir? Dedilər, Esibas. Dedim, bu uşaqlar mırt daşıyıblar, sonra özü də mırt daşır deyəsən, özü ilə. Yadıma gəlir o vaxtı, yox, əslində 2011-ci il idi. Biz baba ilə Hipocenter qrupu var idi Xırdalanda. Feon, Viator, Poseidon, başqa var idisə, bilmirəm, yadımda qalmayıb. Uşaqlar Sound Factor'da konsert eləyirdi. Elit Ticarət Mərkəzinin 5-ci mərtəbəsi idi. Orada Sargon Emsibas ikili idilər. Orada çıxışları var idi. Bizim də çıxışımız var idi. Orada etap klanı idik. Bizdə Əli etapist var idi, yəni Cihat. Melo Melankoliya, bir də mən idim, bir də Ago. Belə bir komandaydıq. Orada tanışdıq, yarandı, konsertdə səhnə aldıq, bir-birimizlə görüşdük. Dedik ki, bu konsertdən sonra da bir yerdə zaman keçirdik, bir yerdə proyektlər eləyək. Çünki hamımızın onu emrepçiləri, bir-birimizdə o potensialı görürdük, bir komanda ruhu yaransın deyə. Və ondan sonra bir neçə görüşdən sonra hətta bizim studiya açmaq kimi bir niyyətimiz var idi. Emsibasa təklif elədik ki, gəlin siz də bir yerdə bizimlə birləşin, bir yerdə nələrsə eləyək. Siz öz albomumuzu, biz öz albomumuza, əsas odur ki, dəstək olaq. Və ondan sonra biz elmlərdə səhv eləmirəmsə Toğrul var idi, onun dəstəyi ilə 6-cı mərtəbədə bir dənə Kuxnada studiya düzəltdik özümüz üçün. Elə başladıq işləməyə və açığı heç birimiz gözləmirdik ki, indiki bu gələcəyə soruşsaydılar ki, Emsibasdan Atonda 2026-da hardadılar, heç vaxt ağlımızın ucundan gəlməzdi ki, yəni buralara gəlib çıxarıq. Həmin o getdoluqdan, küçələrdən və Emsibas o vaxtı yazanda o getdoluqdan, küçələrdən çox turu idi. Konsertdən sonra müəyyən vaxt keçdi, 1-2-3 həftə, oca başlamışdıq sıx-sıx görüşməyə, baba ilə, sonra etap klanının uşaqlarla. İstəyirdik ki, studiya açaq özümüzə, hamımız bir yerdə. Studiyanı da harada açaq, gedirdik,
üçün qrupunda axtarırıq studiyanı. Adı da mənim dostum var Mağadan, yəni ortaq dostumuz Stinkin Master. O deyirdi ki, adını qoyacağıq second floor, yəni ikinci mərtəbə. Elə fason. Neyse biz orada görüşürdük, həm musiqi ilə məşğul olurduq, verse yazırdıq, track yazırdıq, yəni belə də işləyirdik. Urban Unity, K-Zombie mənə dedi ki, baba, sənin tracklərimi dinləyirəm, bəyənirəm. Bəs sizin Johnny Test trackiniz var, o track mənə çox ləzzət edir və mən bir label yaratmaq istəyirəm. Gəl qoşul mənə, bir şey yaradaq. Dedim, problem deyil. Hələ onda da elə 14-15 yaşlarımız var idi. Qoşuldum, sonra İsmətə dedim, İsmət belə bir şey var. O söz əldə yadımdadır. Dedi, sən əlini qoyacağın yerə mən başımı qoyuram. Dedim, zor. Urban Unity'nin tərkibində Xaraba var idi, Etap Klan var idi. Etap Klandan başqa Sumqayıt C4 idi qrupların adı. Rek, o vaxtki adı ilə Veto, sonra Sensei olaraq davam elədi. Rekeke, Repikolog, Sensei və onlarla paralel olaraq bizim artıq Sumqayıt Replə də tanışdığımız yarandı. Orada Sumqayıtda bir partidə səhnə almağa getdik, Urban Unity olaraq. Sonra Blow gəldi qrupa. Bu hələ ki Urban Unity dönəmi idi. Biz artıq şəhərə demək olar ki, hər gün gedirdik. O vaxt El Toro var idi. El Toro da tez-tez görüşürdük. Axundov bağının ətrafında tez-tez görüşürdük. Sabir bağında tez-tez görüşürdük. Bağ-bağ gəzirdik. Hiç görməmişik ki biz onu. Ondan sonra tanışdığımız o cür oldu. Sonra getdi biz Evil Rex oldu. Səhv eləmirəmsə Evil Rex qurulmamışdan öncə Urban Unity idi. Siz oradaydınız. Biz də Etap Klan olaraq bizim avadanlığımız var idi əlimizdə. Dedik ki, birləşə studiya quraq və onda komanda çox böyük olmağa başladı. Yəni, əsas heyət 8 nəfər idi, amma bir də Evil Crew var idi, ailəsi var idi, 20 nəfər idi. Yəni, ondan sonra zaten biz diqqət çəkməyə bacardıq. İlk birinci, ikinci trekdə 3000-3500 baxış yığanda ki, həmin dönəmdə 3000-3500 baxış elə bir baxış idi ki, düşün ki, yəni ekspert bir gün 11.000 baxış vuranda biz dedik ki, Azrepin rekordu qırıldı. Yəni biz həmin dönəmdə 3000 baxışları vuranda istərsiniz on label falan o labelların diqqətini çəkirdik. Onların artıq bir bizlərlə görüş təyin edirdilər, biz gedirdik görüşlərə falan. Bu bizim üçün motivasiya idi. O boyda 15-20 nəfərlik heyətdən axırda indi hal-hazırda aktiv fəaliyyət göstərən, səhv eləmirəmsə bir MC Bastı, bir mənəm. Hətta ASAP Gold da qalıb, o da fəaliyyət göstərir. Mən əvvəl bilirdim ki, belə MC Bastı adında biri var. O vaxtda da Facebook belə deyəm, modda idi. Nənəmgilə getmişəm Kənd Əhmədlidə. Orada bir tanış var idi, fotoqraf işləyirdi. Hələ belə gəldim, dedim ki, qardaş, şəkildə sənin öz loqovu görmüşəm. Bəs babanı tanıyırsan, dedi, hə, tanıyıram. Harası olardı, 2011 zat bəlkə də olardı, 2011, 2012, o ərəfələri idi elə. Dedim ki, bəs babanla mənə tanış eləyə bilərsən, dedi, Facebookda yazaram. O vaxtda da Evil zat falan eşitmişəm, bilirdim. Təkəm var idi, uşaqlar nəsə eləyirdi. Qaqaş bir gün mən babanla belə biçmasın dalaşdırdı. Baba axır ki, mənim mesajıma geri dönüş elədi Facebookda. Babaya yazdım ki, bəs baba, mən replə məşğulam belə falan. Bəs görüşə bilərik. Dedi, inşallah görüşərik. Bu ərəfədə də mən başqa bir uşaqlarla işləyirdim. Başqa dedim, yəni Yaponla işləyirdik. Yapon idim, mən idim. Sonra Siso adında bir dənə qaqaş var idi o vaxtı. Türk dilində deyirdi də. Üç elmin vaxtlarım idi. Həm də, amma sırf trapi falan şeyləri eləyirdik. Yapona dedim, Yapon dedi ki, mən də Evil'dayam. Sən apararam ora, babanı görərsən. Babanı görəsən nədir? Gəldik Əcəmidə studiyaya, indiyə kimi yadımdadır. Cavadxan küçəsi idi, çıxış deyəsən. Gəldik, girdim içəri, studiyanın qapısını belə açdı. Gördüm bir dənə belə domikdir, balaca, bir dənə stolda, tuvaletin qapısı da orada. Gördüm uşaqlar belə yığışıblar hamısı. Girdim içəri, baba da gördüm belə Çeçenka vaxtlardı saçı belə. Dedim, salam mələküm, mən filan kəs. Onda tanış olduq. Onda bir uşaqlarla belə deyək də, sevgidə qığılcım olursa, dostlar arasında da qığılcım olur da, birimizə qarşı elə bir şey yarandı da, enerji yarandı ki, yəni nəsə eləyə bilərik hamımız bir yerdə. Mən yaşıdlarımdan daha çox gec başlamışam hip-hopla məşğul olmağa. Yəni mən daha gec gəlmişəm bu şəhərə.
Mən gəldiyim vaxtı akapellalar var idi. Yəni uşaqlar görüşürdülər hardasa, necəsə bir spot seçirdilər, orada görüşürdülər. Mən də həmin vaxtı dinləyici kimi baxmağa getmişdim. Orada MC Bas da nəsə versə oxurdu. Bir baxdım, soruşdum ki, uşaqlardan bilmirəm yanımda kim var idi. Uşaqlardan soruşdum ki, bu kimdir? Dedilər ki, bu da MC Basdır. Sonra müəyyən bir müddət keçdi. Həmin vaxtı mən yenə də hip-hopla məşğul deyildim, amma ki, sırf qulaq asırdım. Müəyyən bir vaxt keçdi, battle'lar başladı. Mən battle'larda səhv eləmirəmsə, ilk olaraq baba ilə tanış oldum. Yəni mən bildim ki, bu MC Bas və Draco, salam, necəsən? Şad oldum və belə. Həmin vaxtı deməli MC Bas və onun qısa ətrafı, hansı ki bir studiyadaydılar, Evil'daydılar və oradan tracklər çıxırdı. Deməli, deyəsən MC Basla John Malone arasında beef var idi. Mən onları görmüşdüm. Sonra MC Bas'ın klipi var idi. Həmin vaxtı mənim üçün bir yerli hip-hop artistinin klipi olmağı, yəni klipinin çəkilməsi nə isə deyirdi. Yəni müəyyən bir yol keçib ki, klip də çəkdirir. Həmin vaxtı baxışlar elə də yəni impact böyük deyil idi, başa düşürsən. Yəni, həmin vaxtda elə bir moment idi ki, track yükləyib F5-in üstündə otururduq ki, 301 keçsin. O da 301 plus klik yazırdı. Sonra haçan yüklənirdisə orijinaline baxışlar, onda başlayırdı artmağa. Ona qədər 301 plus yazılırdı YouTube-da. Sırf olaraq mənim həmin vaxtda izlədiyim və baxdığım ki, kim nə işlə məşğul olursa, bu beefləri aparan MC-lər idi və onlardan da biri MC Bas idi. Mən düşünürəm ki, həmin vaxta görə onda çox gözəl alınırdı, əla idi. Əslində burada ən belə hər şey ən başına şahid olan adamlardan biri mənəm. Biz çox balacaydıq, dəhşət balacaydıq. Mənim 13 yaşım zadım var idi biz başlayanda. O vaxtı MC Bas var idi, Bad Klaus idi, John Malone var idi. İndi raplə məşğul deyil. Mən o vaxtı birinci dəfə bizim era ilə başlamışdım. Oradan da işlədənlər Yağış Ceyhungil, Azər Gizad idi. Rəhmətli Anan Nalbaz gəldi, rəhmətli Dərya gəldi ora. Könə Sudapeskanın arxasındaydı. Bilsən, yaxşı idi hər şey. Yəni, möhtərəm insanlardı həqiqətən. Allah ikisinə də rəhmət eləsin. Amma adam öz yaşlarını axtarır da belə momentlərdə. İstəyirsən beynivin bir olacağı adamlar, məsləhət eləyəcəyi adamlar. Yaşlı adamların yaşlı problemləri var idi o vaxtı. Adam öz beynində adamlar axtardı. MC Bas da, nə bilim, o vaxtı Bad Klausgil də, John Malone da bir çox adlarını çəkə biləcəyimiz uşaqlar var. Amma əsas belə bizi birləşdirən dəyərlər bunlar idi da, biz bir-birimizi görürdük. Aramızda belə deyim də, böyük bir hörmət olub, plus çox şey öyrənmişik. Birimizdən çox şey götürüb öyrənmişik. Həm o vaxtı mən deyəndə ki, musiqi, trap, swaglə məşğul olan uşaqlar gördüm, gözünü deyirlər ki, bu nə deyir? O vaxtı Naton ancaq old school falan, sonra Denjo var idi. Denjo'da sevgiyə, lirika yazırdı falan, o ərifələr idi. Sırf Stinkin Masta var idi, uşaqlar, Ego var idi. Yəni, sırf ancaq şeylər eləyirdilər də, belə deyək, qara, underground eləyirdilər. Ondan sonra babanla münasibətimiz yarandı, babanla gediş, gəliş falan. Birimizin sonra babanla tanıdıq, ailəvi, yəni tamam ayrı bir şey oldu. Evil belə getdi, hər şey qəşəng idi. Pis günlərimiz də oldu. Elə gün olurdu ki, özün də şahid olmuşsan, arenda verməyə pulumuz olmurdu. Belə, yəni tanışdığımız o dönəmlərə dayanır. Biz sonra Zombies Home studiyası yaratdıq. Maraqlı bir etapdan keçmişik, yəni. Bu bizi böyüdü. Təbii ki, səhvlərimiz və milyon dənə şeylər eləmişik ki, bu səhvsiz insan yoxdur. Ümumilikdə biz hamımızın, mənim də, babanın da bu səhvləri zamanında elədiyimizə görə əslində heç birimiz peşman deyilik. Mən bilirəm ki, baba da peşman deyil. Çünki onlar bizi bugün böyüdüb, bu nöqtəyə gətirib çıxarıb və biz onlardan dərs almışıq. Dərs ala bilməyənlər utansın. Fəhləlik, nə bilim, hər hansısa bir iş, nə iş gəldi, eləyirdim ki, özümə studiya qurum, özümə bir studiya yaradım. İşlədim, elə zombi son dağılırdı həmin ərəfə, artıq Mədraima keçmişdi. Mən də avadanlıq üçün pul yetmişdim biraz. Pərviz de, baba, mən studiyanı bağlayıram, bəs əlimizdə bu avadanlıqlar var, bəs istəyirsənsə sənə təklif edə bilərik. Dedim, nə gözəl olar. O avadanlığı Pərvizdən aldım. Pərvizdən avadanlığı alandan sonra qayıtdım Xırdalana. Xırdalanda artıq mənə qoşuldu Bad Klaus, Sargon Ons da bizdən idi.
Bad Klaus və bir də Zaur Pref bizdən işlədi. Qara treki, sonra Ölüm yarışı treki, bizim Talih var idi. O vaxtda kliplərimizi çəkirdi. Sonra Cavidan, indiki Cavid Amir, o da bizdən idi. Sonra Məhərrəm var idi. O da biz ədəbsiz yazar, köhnə ədəbsiz yazar. Onlar da bizdən idi. Bilirdim ki, Xırdalanda MC Bas adında biri var, reper var. Babamın o vaxt olan treklərinə çox qulaq asırdım. Yəni əzbər bildiyim treklər var ki, baba özü əzbər bilmirdi, mən əzbər bilirdim onları. Belə necəsə oldu, ya Instagramdan danışdı, ya Facebookdan danışdı, bilmirəm, seriz nəsə tanışdığın indi o vaxt oldu, yadımda deyil. Dedim ki, bəs mən də reperəm. Biri lap yaxşı. Nəsə, babanın studiyası var idi onda, evdə idi studiyası, səhv eləmirəmsə. Dedim, mən sənə səs yazmaları köməkli eləyərəm zat. Çox sağ olun, minnətdaram. Bir xeyli trek var ki, yəni hamısını baba işləyibdi və bunun heç bir qarşılıq görmədən, heç bir təmənnasında, yəni belə deyim ki, mənim gözümdə misal üçün vəziyyət elədi ki, bu dəqiqə hazır repdə əmək olan adamlardan biri də babanın özüdür. Bunu heç kim dana bilməzlər ki, ürək təmizliyindən tut, işgüzarlığına qədər hamısı barizdir onsuzlar. Babanın rep qoyaq bir qırağa, insanlıq cəhətdən də baba yaxşı adamdır. Çünki, məsəl üçün, mənim 2015-də Epinin Ədəbiyyatı adında bir albomum var idi. Yəni, bu albom ərsəyə gələn ərəfələrdə mənim 15-16 zat belə yaşım var idi. Yəni, evdən aldığın gündəlik 2 manat, 3 manatla da albom işləmək mümkünsüz bir şeydir də. Bizim dönəmlərimizdə indiki uşaqların əlində olan fürsətlər yox idi. Süni intellekt yox idi, Suno yox idi. Ətrafımızda bu qədər başa çıxan adam yox idi. Mən də indi yaşlı reperlərə baxıram, maşallah, içinə doğulublar elə bil bu işin. Amma biz, yəni, səs yazmaya çox çətinlik çəkirdik, mix masterinqə eləyəcək adamın kim olacağını qərarlaşdırmaq, onu razı salmaq ki, bu iş biraz partlayanda sən xəcalətindən çıxacaqsan, narahat olma. Bunun süni tərəfləri var idi ki, qabağındakı adama inandıra bilmirdin də ki, yəni bu bomba olacaq, inan mənə. Baba o vaxtı inandı. Epinin Ədəbiyyatı albomunu həm zapis elədi, yəni səs yazmasını elədi, həm mix masterinqini elədi. Yəni Epinin Ədəbiyyatı albomunun ümumi ərsəyə gəlməsində ən böyük əməyi olan adamlardan biri babadır. Biz Xırdalana, babanın yanına zapisə gedəndə özümüzlə siqaret, dönər, su, səfərə çıxırıq da, elə bir dəbələrlə zadla belə, sən uzaq bir yola çıxırmışıq kimi gedirdik Xırdalana. Biz də o vaxtı maşın yox, bir şey yox, uşaqlarıq da. Avtobus dəyişirdik, taksi dəyişirdik, nə edirdik. Bir şəkildə gedib çatırdıq babanın yanına. Baba da sağ olsun bizim əziyyətimizi çəkirdi. Ağlımıza demo gəldi məsələn. Getsən hansısa studiyaya bilirsən ki, satan kimi sən pul oxuyacaqlar. Və yaxud da deyəcəklər ki, qardaş, buradan bir şey çıxası deyil. Sən çox boş-boşuna özünü yorursan məsələn. Babam o motivasiya verən idi. Elə, bəlkə bəyənəcəklər, bəlkə olacaq, bəlkə nə bilim nə. Bax o bəlkələr, həmin o bəlkələr babanı da, məni də günü bu gün olduğumuz yerə gətirən şeylərdir. Deyir, ümid ağrıların pisidir, işgəncəni uzadır. Amma bu adamın verdiyi ümid işgəncəli deyildi. Yekun nəticədə bir yerə gəldi, bağlandı, belə deyək. Sırf olaraq hip-hopun inkişafı üçün MC Bas çox şeylər eləyib. Misaldan biri də mən, məsələn, misaldan biri də dostlarımı deyə bilərəm əlavə. Həmin vaxtda özü üçün albom işləyirdi və ehtiyacı yox idi ki, kiminsə səs yazmasını götürsün, başa düşürsən. Çünki daha çox prioritet olaraq öz albomunu götürmüşdü. Həmin vaxtı Fransadan, Parijdən mən bir dostum var, Cəlal Eci Vusab. Deməli, o bir demo göndərdi. Dedi ki, demonu yazıb geri atmaq lazımdır. Həmin vaxtda da mənim də elə böyük ətrafım yox idi ki, kiməsə deyim də ki, belə-belə. Çünki uşaqlar treklər lazımdır deyə tez-tez çıxartmalıydılar trekləri. Hamının başı qarışıq idi. Ne da kliyenta было, başa düşdün? Yəni, kliyentə çatdıracaq vaxt yox idi. Dedim ki, bro, bəs belə-belə mən təcili birdən demo göndərməliyəm. Bəs çox təcilidir, yəni. Dedi ki, problem deyil. Mən studiyanı bağlamışam, gəl bizə. İlk olaraq, yəni, mən MC Basla elə də yaxın münasibətim yox idi. Münasibət var idi, çox səmimi idi. Amma ki, çağırdı məni evə, dedi ki, gəl, buradan göndərək. Cəddə 2015-ci il idi, həmin vaxtı, indi nə qədər də qeyri-profesional trek olsa belə, həmin vaxtı demonu yazdıq, biz göndərdik, mənim fit ortağım da girdi və çıxartdıq treki. Heç kəs qulaq asmasa belə çıxartdıq treki. Yəni, bu MC Basın köməkliyi nəticəsində alındı. Mən MC-lərin hər tərəfini yoxlamağı, hər tərəfinə nəzər yetirməyi sevirəm ki,
orada öz işindən əlavə baxırsan ki, bu işdə MC Bas olmasa da olar və yaxud da ki, bu işdən MC Basa elə də böyük bir, tutaq ki, bu işi görsə portfolio olmayacaq, adı çəkilməyəcək, kredit verilməyəcək, başa düşürsən, amma yenə də iştirak eləyirdi. Nə köməkli lazımdırsa iştirak eləyirdi. İstəyirsə İon Liqada indi Azərbaycandakı indi mən deməyəcəm birinci, neçənci. Orada da çox təşkilati tərəfdən də köməkləri dəyirdi. Yəni deyirdi ki, nə isə yazılmağı lazımdırsa o yazılmaqdan da mən kömək göstərərəm. Simbolia hamı bilir ki, həmin vaxtda reklam yox idi, həmin vaxtda sponsorlar yox idi, həmin vaxtda investisiya yox idi. Amma yəni MC Bas deyirdi həmişə ki, mən bunu eləyərəm. Yəni komandlı bir iş olanda özünün adı çəkilməyəcəksə belə, yəni onu nəzərə alaraq yəni görürdü ki, yekun olaraq keyfiyyət olsun. Və sabah bürsün, yəni kimsə öz qəlbində belə kredit verər ki, okey də, yəni bu işi biz MC Bas nəticəsində gördük. Yəni MC Basın köməyi nəticəsində gördük, üzr istəyirəm. Yəni çox hər şeyə çatmağa çalışan, yəni öz şəxsi karyerasını kənara qoyub müəyyən bir anlarda sağın, solun, indi öz komandasının şübhəsiz ki, köməyinə daha çox çatıb. Yəni kənar insanların da, yəni elə də güclü bağları olmayan insanların da köməyinə çatmağa çalışırdı ki, təhvil verilsin, keyfiyyətli bir iş Azərbaycan hip-hopu üçün istəyirdi ki, nəyisə alınsın. O tək. Babanla çox davalarımız olub studiyalarda, hə. Yadıma gəlir o vaxtı. Baba özü studiyada ən çox trek buraxan kim idi? Bir Denjo idi. Həmişə trekin baxışları çox olurdu. Qısqanırdı. Deyirdi, yola qaqaş, sən nə oxuyursan trek 80 mi tutur, biz burada underground eləyirik, biri trap eləyir, kiminlə oyunu getmir. Sən neyinirsən ümumiyyətlə, bunu kimlər paylaşır? Bir də baba idi, dayanmadan albom işləyirdi. Mesela baba kolleksiyası albomları doluydu. Yəni belə bir kollab yanında baba dayanmırdı, baba işləyirdi. Həqiqətən baba o vaxtı nəsə bir içində bir şey var idi, onu insanlara izah eləmək istəyirdi. Mən də onu baba gilə gedəndə o çətinliyi gördüm. Plus gənc bir insanın atasız böyüməyi onu daha verirdi, həyatda daha kimlənsə döyüşməyə daha da möhkəmliyi öyrədir. Musiqilərdə fərqli bir şeylər eləmək istəyirdi. Hər dəfə gedirdin, küçələrdən yazırdı, falan yazırdı, filan yazırdı. İndi o musiqinin dövrü var idi. O Pulzat falan bu hissələr gəlib çıxana kimi, aynəm Rolex'im var, aynəm Ferrari'm var. O dövrə gəlib çıxana kimi o küçələrin o səsini baba çatdırırdı. Özdəki Xırdalanda qala-qala, Xırdalan kimi bir yerdə. Dinləyicilərin bir çoxunun ondan xəbəri yoxdur. Cəmaət ancaq İon Liqa, kəllə-kəlləyə, Kombatsat görüblər. Amma o vaxtı Xırdalanda Xırıbı Fighters adında bir battle yarışması olmuşdu. Günü bugün yadımdadır. Kapliton var idi, ekiz qardaşlar. Bilmirəm, sənin yadına düşər yoxsa yox. Mavi gözlü iki ekiz qardaş idilər. Onlar idi, sonra Ceko idi, Bat Klaus idi, Baba idi, FTB idi o vaxtı. O vaxtı FTB-də şeydə idi, Rasimgillə idi. Efraimgil, Alişgil, zad o vaxtı var idi. O vaxtı biz Xırıbı Fighters eləyəndə heç kim bunu bilmir məsəl üçün. Babanın münsif qoymuşlar. Baba dəyərləndirirdi ki, kim güclüdür, kim qalibdir. Mən o yarışmada finala qədər gəlmişdim. Təsadüfdən də biz finala şeylə qalmışdıq, məqsədlə qalmışdıq FTB ilə. Hoşum, axırda bir dənə də maraqlı məqam var, bunu da deyim. Bunun dünən yox, sıra gün Eziyə danışırdım bizim. Ki, bəs siz gəlmişsiniz rahatçılığın içinə, biz belə əziyyət çəkmişik zat. Yüngül içmişdik, on baş beyni xarab eləyirdim. Qayıtdım, dedim ki, bəs mənə uşaqlar səhv məlumat vermişdi. Mən bəttila çıxacağımı düşünürdüm 2 adamla. Mən də elə bil haradasa 12 dənə 4-lüyüm zadım vardı belə, opşi. Ben gəldim, çatdım ki, 8 nəfər nazad, 6 nəfər nazad deməliyəm. Öz-özümə beynimdə fikirləşirəm ki, mən bunu bunlara necə bölüşdürüm, neyniyim? Orada bəzilərinin axırını freestyle ilə pakrivat eləmişdim. Elə gəlmişdim finala. Sonra elə oldu ki, məqsədin axıra qaldıq, söz də qutarıb, onda da həmin vəziyyət idi. Biz finalda freestyle elədik, mənim yadımdadır. Orada da FTB-yə qalib gəldim. Ümumiyyətlə Xırıbı Fighters'ın qalibi seçildim həmin gün. İndi olmasın. Allah bizi ondan üz-üzə qoymasın. Yaxşı vaxtlar idi, Burat. Hər şeyin dadının, duzunun olduğu vaxtlar idi doğrudan. İon Liqa yarandı. İlk layihəsində mən var idim. Mənlə Tahirin battle var idi. Hansı ki, Vaxo Yapon battle olan battle. O dövrdə mən battle elədim. Həmin gün canlı Omen'in də battle olmalıydı deyəsən. Omen'in də battle izlədim. Baxdım ki, Teymur'un studiyasında biz işləyəndə Omen, Ceko falan bizim yanımıza səs yazmaya gəlirdilər. Və həmin vaxtlar Omen həqiqətən özündən də soruşsaz, özü də deyər. Yəni,
həqiqətən çox zəif bir rap nümayiş elətdirirdi. Mən Eonligada onu görəndə məhtəl qaldım ki, bu uşaq belə rap edir, belə bətl edir. Ondan sonra mən bir 200 tur Eonligaya qatılmadım. Amin qan edir. Kim gəlir udur, kim gəlir udur, kim gəlir udur. Mən də partlayıram ki, mən bətli hamıdan güclü eləyirəm, amma mən çıxmam. Yəni, o vaxtda içimdə elə bir his var idi ki, ən güclü bətlimsi mənəm, məndən güclü bətlimsi yoxdur da. Bu uşaq hamını udur. Nəysə, Emin Ali mənə dedi ki, bəs baba, sənə bir dənə də bətlə çıxartmaq istəyirik. Mən dedim, mən ancaq Omenlə bətlə çıxaram da. Yəni, ora ən güclü Omendir. Yəni, Omenlə çıxıramsa, mən çıxaram bətlə. Amma Omenlə çıxmıramsa, mən bətlə çıxmıram. Emin Ali qəbul elədi, sağ olsun həmin bətli təşkil elədilər. İndi kimə görə qalib Omen idi, kimə görə qalib mən idim, amma o bətl məncə Azraq tarixinin ən bomba bətllarından biri idi və məncə həqiqətən ikimiz də möhtəşəm performans göstərmişdik orada. O bətldan sonra mənim karyeramda yəni bir addım irəliləmə oldu. Çünki ondan əvvəl düzdür, 52 güllə trekim çıxmışdı, biraz antisistem bir trek idi o vaxta görə. Yəni, gənc üsyankar biri kimi 52 güllə trekini çıxartmışdım, bütün Azraq paylaşmışdı, yəni çox bəyənilmişdi, çox yaxşı reaksiya almışdım o trekdə və ardıca 19 may hadisəsi olmuşdu o vaxt. Elə hadisənin səhərsi günü bir trek çıxartmışdım, həmin vaxtı bütün Azərbaycan xəbər sayfələri paylaşmışdı. Oradan da bir hype gəlmişdi. Üstünə Eonligada Omenlə bətlım olanda artıq yəni Azraqda bilinən bir sima kimi, yəni digər MC-lərin, digər sənətçilərin adının yanında mənim adım hallanırdı artıq ki, yəni Azərbaycanda belə bir rapper də var. Yəni, bu mənim üçün çox böyük motivasiya oldu. Omenlə bətlım mənim karyeramdakı belə deyim, o şkala var, səsdə pik eləyir. Yəni o piklərdən biri də həmin batıldı. Mən babanı bilirsən də, biz səninlə də dost kimi olmuşuq. Mən babanı tanımışam Eonligadan. O vaxtı da həmin uşaqlar gəlirdilər bizim məkana. O vaxtdan tanıyırdım. Belə tam olaraq, yəni necə deyim, o vaxtlar deyirəm, ilk vaxtlar tam olaraq belə dostluq əlaqələrimiz yox idi, amma belə bir qrup şəklində gəlib gedirdilər. İçlərində sən də var idin orada. Sonra illər ötdü, yaşımız çoxaldı, baba da böyüdü, mən də böyüdüm. Daha çox bir-birimizi artıq daha yaxşı başa düşürdük onda. Üçün baban indi hal-hazırda da tanıdığım adam. Çünki sənətini bəyəndiyim rapperlərdəndir, həqiqətən. Həm söz olsun, həm musiqi, sound prodüserlıq olsun, həm mix mastering cəhətdən. Bəyəndiyim işlərə çoxdur. Yəni, belə yaxşı ki, tanımışam. Mənim günahım deyil ki, əgər yoxsa beyinsizdə. Arxamca danışmayın və söz özümə deyin sizdə. İstəyirsən bıçaqla gəl, yenə qoyacam böyür üstə. Çünki MC Basla Battle fame deyil, ürək istə. Həmin vaxtı Mədraim elə şəhərdə mənə çağırdı ki, bəs baba, mən burada ev götürürəm. Bir mərtəbəsində taçı studiyası eləyəcəm. Sən də qoşul mənə bir mərtəbəsində səs yazma studiyası ilə oturaq bir evdə işləyək. Mən də dedim, nə gözəl. Yəni, Pərviz elə qardaşdır ki, nə vaxt nəsə mənə təklif eləyibsə, həmişə o işin axırı xeyr olub. Orada da bir müddət işləyəndən sonra artıq Mədraim özü də bizlə rap dediyi üçün dedi, gəl Natonu da çağıraq, Vaxonu da çağıraq, o sıraq işlər görək. Belə ikinci xaraba yarandı. Burada artıq biraz adam yenidən artırdı bizim label. Label deməyək, mən həmişə xaraba label yox, xaraba records adı altında ətrafını birləşdirməyi sevmişəm. Orada var idi Prev, var idi yəni Qadzi, var idi Bad Klaus, var idi Kroll, var idi Vaxo, Naton, Mr. Magic, Mədraim, sonra mən. Başqa da heç kim bir müddət sonra Pastel biraz bizdən işlədi, həmin label birləşəndən sonra. Baba ilə tanışdığım çox belə sənətlər qeyri-adi bir tanışlıq oldu əslində ki, baba o vaxtı bir dənə freestyle yarışma edirdi. Özü də elə birinci dəfə baba borca girdi həmən o yarışda da. Gəldi, özü də Uran Gizadı çağırmışdı, hamının pulunu vermişdi, bir dənə Uranın pulunu verəməmişdi. Uran girib 5-6 gün axtarırdılar babanzadı. Şimdi elə bir freestyle yarışması vardı, mən də oraya qatılasıydım. O vaxtda biraz rapin zadı, bomba vaxtlardı. Bizim uşaqlar qatılmışdı, normal. Amma belə bir adam eşitmişdim də, MC Bass adı belə dostu.
Bir də indi bilmirəm sən də oxşadırsan yox. Bir ara həmin dövrlərdə hamı mənə deyirdi ki, bir dənə reper var, kopya sənə oxşayır. Əvvəllər də ikimiz də eyni pol verirlər, piçoskamız, adımız, saqqaza çox oxşayırdıq birbirimize. Belə zahiri görüşümüz var idi. Sonra baba gəldi şəhərə. Mən də o vaxtı bir iki dəfə Evil Records-a gəlib gəlmişdim. Həmən Natonla savaşmışdıq zat, sonra barışdıq. Gəldim, görüşdük, Evil Records-da zatda. Orada baba ilə zaten belə tanışırdıq. Baba ilə ən yaxın məni tanış edəndə Naton oldu əslində. Naton gətirdi, babanın bir dənə studiyası var idi. Əlöfsət Quliyev. Səhv eləmirəmsə 60 idi də. Birinci girdim studiyaya, biraz girdim ki, 3 dənə makler oturub. Dedim abi ev almağa gəlmirik, Naton Trexad yazmağa gəlirik. Dedi yox, bu bir otaq maklerdir, ikinci otaq var orada da. İndiyə qədər də yadımdadır, tualetin də işığı yanmırdı da. Yəni ki, hələ bir dəfə düz düşən olmamışdı da. Nə klientlər, nə biz, yəni girirdin belə fırt zat, belə zat idi. Ya da ki, mütləq ki, ya telefon fanarı, o vaxt hələ telefon fanarları zatlar, belə güclü telefon işlətmirik, məcbur zajqalka fanarı ilə zatlar. Belə şeylər. Girdim, baba ilə tanış olduq, baba ilə onsuz da tanışırdıq, belə lap yaxından zatdan. Qayıtdım, Naton dedi ki, bəs biz işləmək istəyirik falan, tudosdan. Mən də o vaxtda bir Melodin Records var idi, başqa Trino orada işləyirdim, prosto ora bağlanmışdı, mən də studiyasız idim. Baba ilə bir dənə trek, 2 dənə trek Natonla yazdıq, orada bir dənə Cypher'da zatda çəkdik zat. Sonra elə oldu ki, günün bir günüm, baba qayıtdı ki, bəs mən zapisə gələnmirəm. Xırdalanda qardı da, gəlib gedmək olmurdu. Bəs mənim yerimə bir dənə zapis götürə bilərsən. Dedim, onu niyə götürmürəm? O vaxtda Vegas'da işləyirdik də hamımızda. Dedim, onu götürə bilərəm. Şimdi çox bomba söhbətdir. Gəlmişəm zapisə, bir dənə qız gəlib. Qız gəldi zapisə, zat, baba necəsən, nə var, nə yox, sağ olsun. Da mən də yandırmadım özüm ki, bu da bu qədərdir. Sağ olsun, necə arıqlamısan, gözəlləşmirsən, zat belə zat. Dedim, yəqin biraz idman məşq zad edirəm dostlar. Bu üçün birinci dəfə belə zapis götürdüm, klienti yola verdim. Bu klienti babadan apardım. Bunu apardım, onu apardım, 3-4-ünü aparmışdım. Baba gəldi dedi ki, qardaş, belə klientlərlə işləyirsənsə, burada arendadır, gələ bir yerdə işləyək. Mən dedim ki, işləyək. Şimdi belə başladıq işləməyə zada, tutasıda, o yan, bu yan, zat, gördük ki, normal noja xarabanı qaldırmışıq. Yəni ki, onsuz da qalxmışdı, adam sınavlar vardı, babanın əziyyəti bizdən daha çox olmuşdu. Amma Naton da qoşuldu, mən də qoşuldum, sonra hətta biz Pərvizi də gətirdik. Zaten belə xarabı Pərviz yəni pasta edirəm, o vaxt Mədraim də var idi zaten belə. Normal oldu xarabı, baba ilə Allah belə yaxından dostlaşdıq zat. XRB-də həmin Naton Vaxo MC Bas dövründə Paster də bizdən işləyirdi. Və bir gün Paster gəldi, dedi ki, sən kimlə bətlə çıxmaq istəyir? Mən də dedim, sənlə çıxmaq istəyirəm. Mənə dedi, yox, səhərə mənlə çıxmaq üçün çox tezdir. Dedim, Pərviz, yəni mən sənlə çıxmaq istəyirəm də, başqa işimlə çıxmaq istəmirəm, səni də udaram. Pərviz də qayıtdı, dedi ki, baba, sən gəl Mike Cübə ilə bətlə çıx. O vaxtı Mike Machiavelli idi. Mike kontrol vaxtları idi özdə. Dedi ki, sən Mike-la bətlə çıx. Mike-ı utsan, sonra mənlə bətlə çıxarsan. Mən də dedim, hayır, problem deyil. Əlimi uzatdım ki, ürəyin nədən istəyir, məncə girək. Nəysə, indi orada elə belə temalarda da oldu. O ki, çıxdım, Mike-ı bətlə utdum. Pərviz özdə gəldi, təbrik elədi ki, hava oldu sənə. Düzdür, o ilə bətlə çıxmadıq, çünki uzun müddətli bir-birimizlə işləyirdik, aramız yaxşı idi, dostlaşmışdıq. Elə oldu ki, bu bətldan sonra da mənim artıq 3-cü bətlim oldu, Neocortex-la bətl. 3 yox, 4-cü bətıldı, indi tanınan 3-cü bətlim. Neocortex-la bətlda mən əslində Tefo ilə bətlə çıxmalıydım. Tefo bir gün status yazdı ki, baba, mən səni istəyirəm. Mən də yazdım, okey, problem deyil, bətl eləyərik. Sonra nəsə bəzi problemlər oldu, o bətl alınmadı. Ondan sonra malzemə yığdı ki, baba, onun stüdyosu ilə razılaşmışıq. Prosta Tefo alınmır, başqa bir nəfərlə çıxardaq səni. Mən də dedim, kimdə, yəni, rəqib mənə elədilər ki, Tefo ilə indi arada bir intriqa yaranıb, bif yaranıb, statusda zətdə bir-birimizə söz demişik. Mən artıq versumu yazmışam, Tefo'ya yazmışam. Dedi ki, bəs Neocortex var, Neocortex-dən çıxarsan,
Dedim, amma mən siz çoxunuz bilmirsiniz, mən o ilk o hansı ki balaca 10 manatlıq mikrofonla səs yazma elədiyim vaxtlarda Neocortex Reprokaz vaxtı gəlib bizlə səs yazma eləyib, bizim evimizdə olmuşdu. Mən dedim ki, Mazi, Neocortex-də mən çox yəni yaxınçılığım olub da. İndi mən o ilə battle çıxaram, düzgün deyil. Hə, sırf hype məsələsidirsə, o da razıdırsa çıxaram. Amma mən TFO-ya yazdığım versi oxuyacağam. Ben durub təzədən versi yazmayacağam. Çünki mənim o adama deyəsi sözüm yoxdur. Mənim dost kimi olmuşuq da. Beləncə razılaşdıq. Neocortex-də razılaşdım. Mən də razılaşdım. Yəni mənim orada dediyim versin çox hissəsi TFO-ya yazılmışdı. Sadəcə adını dəyişib Neocortex eləyib. Yəni o battle-a çıxdı. O battle-da çox böyük səs gətirdi. Və beləliklə Azrəbdə yəqin ki, artıq MC Bas öz yerini tutmuş bir artist oldu. Həmin ərəfədə Legal albomunu işlədim, Uşaqlarla Next Level albomunu işlədim. Yaradıcılığımın yəqin ki, mənə görə ən pik dövrləri idi o vaxtı. Yəni, ən keyfiyyətli işlər gördüyüm, söz kəsərliyi baxımından ən bol yazdığım, dayanmadan yaratdığım ən bol dövrü idi. Baba, yeganə mən gördüyüm həmişə studiyaya lazım olan adam odur ki, texniki güclü adamdır. Yəni, Lüboy aparatura gətirir ki, Nemes qoşanmasın, baba necəsə olacaq, onu qoşacaq. Lüboy plugini alsın ki, yükləyə bilmirsən, ya pulludur, baba onu pulsuz yükləyəcək. Hansı oyun istəyirsən, şey var, profili var zat. O vaxtı Point Black-da nə qədər oyuncu zat satıb zat edib. Yəni, texniki çox güclü adamdır. Computer IT məsələsində özü mən bildiyim montajı bilir, cover bilir, səs proqramları bilir zat. Yəni, bu adam unikal insandır da. Qısası bizim bir dəfə baba ilə battle-umuz olmalıydı. Səhv eləməmsə, Omen'dən sonra mən baba ilə battle çıxmalıydım. Ben gəlmədim baba ilə battle-a. Dedim ki, yox, mən özümdən niyə battle eləyim ki? Orada elə bir dənə pantun da yadımdaydı ki, xarabada satdılar bizi, mən anadan gəlmə kökəmsən, hamiləsən, necə oxşatdılar bizi. Bir dənə bu yadımdaydı. Amma baba da yazmışdı. Sonra neçə vaxtdan sonra görüşdük. Baba da çıxartdı ki, buna normal şeylər yazmışdım. Dedim, yaxşı gəlməmişəm. Diliyərdim səni orada. Eon Liga vaxtından gəldi studiyadan da sonra orada birləşdi. Ta ki o studiya bağlandı. Biz baba ilə hamı çəkildi. Biz baba ilə köçdük başqa bir dənə studiyaya. Studiyada bir sənə nə idi? Studiyamı sənə necə verdilər? Qayıtlar dedilər ki, burada bəs özü gəldi ki, çox ucuzdur. Tüşan nə yaxşı ucuzdur? Heç bir problem yoxdur. Prosta 3 ay bundan qabaq burada adam ölüb. Sənə dedi, əsl studiya yeridir da, bu da konkretli. Özdə bir dənə möcüzəvi bir şey var idi ki, o qədər də güclü qazancımız yox idi. Yəni 15 manat, 20 manata zapis götürürdük o vaxtlarda. Yəni belə o birisi deyək ki, bizdən bir dənə də başqa bir studiya Sinaps idi ki, hansı ki, onlar deyək ki, 50 manata götürürdülərsə, biz 20-də elə bil. Amma ən azı olan Pərvizin zadına uğramışdıq da, konkretini bizdən çıxırdı da. Plus o ərəfələrdə amma necəsə studiyaya saxlaya bilirdik də. Sonra oradan da köçdük yuxarı, Daxili İşlər Nazirliyinin arxasında birinci dəfə baba, ən birinci oranı baba tapdı. Babadan sonra hamı girdi, çıxdı. Sonra baba gəldi, girdi, ora çıxdı zat. İndi deyəsən Tural işlədir oranı. Yəni, ora çox bərəkətli studiyadır da. Bir dənə prosta şey var ki, tualeti başqa yerdəydi, açarda tərsinə açılırdı da. Bir dəfə uğraşdı da, gördüm ki, açılmır da. Dedim ki, sən o dəqiqə partlayacam, axırda uşağa gəldi ki, bu tərsinə açılırdı. Bir dənə belə şey var idi. Sonra axırıncı momentdə, lap axırıncı bizim studiya birliyi işimizdə oldu. Həmən o yerdə idi ki, mən dedim ki, baba, mən götürürəm bu ayı, amma sən gəl işdə zad belə. Elə oldu ki, lap axırıncı ayda çatdıra bilmədik. Deyir ki, baba, daha alınmır da, sən kötü get xırdalana. Mən də gedim öz işlərimə, onda televiziyada işləyirdim. Mən də gedim televiziyaya. Amma ən axırıncı da Uçuruq Yüksəkdən bizim opşiptimiz var idi. Bir də Pərvizin Axtar trikini səhv eləməmsə orada yazdıq, o bizlər orada yazmalıydıq da. Yazdıq, orayla da o studiya bağlandı. Uzun bir yaradıcılıq dövründən sonra, çünki Azrəbdə yəqin ki, ən çox trek olan adam mənəm. Artıq bir 200-dən çox trekim var idi bəlkə həmin vaxtı. Bütün hər içimi, nervimi, hirsimi boşaltmışdım vərəqlərə və daim irəli. Bir müddət sonra artıq bədən çökür. 2018-in əvvəli idi. Uşaqlara dedim ki, uşaqlar, mən yəni artıq belə heç cürə davam edə bilmirəm. Mən
ölkəni getməliyəm də, yəni ən azından havamı dəyişməliyəm. Nəsə bilmirəm necə olacaq, amma mən avadanlıqları satıram, çıxıb gedirəm Türkiyəyə. Bax o dedi ki, baba, məsləhət sənindir. Yəni əgər belə bir qərar verirsənsə, biz də gördük vəziyyətini. Yəni məsləhət budursa, yəni yanındayıq, dəstəyik. Necə lazımdır, elə. Mən də həmin söküntü içində çıxdım, getdim Türkiyəyə, Mərsinə. Mərsində Benjoylaydıq. Biraz bir-iki ay Mərsində qaldım. Orada bizim dostumuz Tofiq var idi. Tofiqlə yaşadıq bir-iki ay Mərsində. Sonra mən getdim İstanbula, 2 ay İstanbulda yaşadım. Oranın vibe'ı, İstanbulun elə bir atmosferi var idi ki, yəni orada insana buradakindən qat-qat daha çox yaradıcılıq hissinə qoşulur. Yəni orada artıq dedim ki, mən Bakıya qayıdıb təzədən bu musiqiyə davam eləməliyəm. Artıq 4 ay mənim üçün kifayət idi ki, özümü yeniləyim, refreshləyim. Bakıya gəldim, əlimdə nə studiya var, nə bir şey. Amma trek, yəni partlayıram, ürəyim partlayır. Birinci Sadiqlə yazışdıq, Black Deep. Yəni, görmüşsünüz yəqin ki, Aftab prodüser kimi. Sadiqlə, Black Deeplə biraz treklər işlədik, Ağsaqqal albomunu işlədik. Orada Matonla Blues treki var idi. Mənim Zirvə trekim var idi, elə Ağsaqqal treki var idi. 3-4 dənə belə trek işlədik. Ardınca mən oturdum, bir geriyə qayıdış treki yazdım ki, artıq qayıtmaq istəyirəm, qayıdıram. Qayıtdım və əlimdə proyektlər var, amma ki, treklər var, amma ki, belə deyim, səs yazmaya, getməyə studiya yoxdur. Neyniyim, Naton da həmin vaxtı təzə studiya açmışdı. Piramidan attım Natona, dedi, baba, bu nə trekdir, üstümə gəlmə attım. Elə demək olaraq Arabada Zirvə albomu, yəni, Vaxo, Naton tərəfindən çox bəyənilmirdi. Amma elə oldu ki, elə oldu ki, Natonla getdik, o trekləri işlədik. O trek çıxdı və Piramida boom. Baba mənə səs atıb ki, mahnını canlı oxuyur, akapella kimi, belə arxada da bit gedir ki, mumya kimi mən Piramida daşı. Qulaq olsun, deyim, baba, çox xahiş eləm, bu mahnını çıxarma, bu mahnı tutmayacaq, bu mahnı cringe-dir falan, min dənə şey eləyirəm. Baba deyir ki, yox, nə danışırsan, bu mahnı partlayacaq falan və s. Dedim, yaxşı baba, da çox şey eləmədim, çünki deyirəm, burada dostluq məsələsi burada gəlir də, yəni, dost olmasa mən onu çox şey eləməzdim. Nəsə gəldi studiya, bizdə də onda studiya Targovda idi, 2-ci mərtəbədə idi. Baba gəldi, zapsı açdım falan, çox həvəssizəm, reki bastım, bir səs götürürəm, oxuyordu qripti. Bir dəfə oxudu, saxlamamışam. Dedim, qutardım, reki bastım, dedim, back ver, back'i də götürdüm və demo render eləmişəm, 4-5 dənə effekt atıb və buna göndərdim. Mahnı çıxdı, partladı. İndi qalmışam, baba, yəni, valla, mən elə bil ki, bunu eləmişdim ki, mən də istəyərəm yaxşı olsun da, mən istəmirəm mi partlatmayasın. Məncə, fitimiz olmamaqdan da əvvəl mən MC Basın səhnə aldığı bir neçə konsertdə MC olmuşam. MC olmuşam və oradan biz söhbət eləyirdik, pastayanla çıxırdıq, bir yerlərdə otururduq, hansı ki, orada müzakirə eləyirdik. MC Bas da çox sevir, mənim də o hip-hop mövzusu çox danışmağı sevdiyim mövzudur. Müzakirə eləyirdik, dedi ki, mənim bir dənə albomum olacaq. Həmin albomda dedi ki, bir dənə track var, gəl onu eləyək. Birinci onun mən səhv eləməsi biti tamam başqa cür idi. Mən onu göstərdim. Track əlini çək olmalıydı. Biz onun cover qapağında əlimi çək yazmışıq. Əlsiz. Korоче, əlimi yığışdırım. Əlini çək olmalıydı. Biz onu başqa bit üstündə elədik məncə. MC Bastı pastayan da sevir soruşmağı ki, necədir, siz indi bipləyəcəksiniz də yəqin ki bu yeri. Yəni bipləyərsiniz, xahiş eləyirəm. Dedim ki, günündə də başa düşürsün. Yəni, belə trek olmur. Yəni, bu trek çıxsa bizi daşlayarlar başa düşdün. Dedi ki, gəl biti dəyişək, səslənməsini də dəyişək. Həmin vaxtı bizim Avtotunun sırf olaraq, Avtotun olaraq yox da, belə deyim sənə, Avtotunun nələr eləyə bilər deyə səslənməyə, o ilə tezə-tezə tam tanış olduğumuz vaxtdır. Niçivo, biz trek elədik, daha yaxşı səsləndi, daha gözəl səsləndi və bilmirəm, trek MC Basın albomunda olmağına baxmayaraq niyəsə mənim kanalımda paylaşılıb. Gözəl bir nəticə verdi, biz ondan gözəl feedback aldıq.
Paul Evans'ın studiyası açıldığı vaxtı baba dedi ki bir dənə track eləməliyik deyə. Mən də dedim ki, həmin vaxtda da biz bilirsən necə baxırıq. Bir var ki, Lil Baby Gunna duosu var. Bir var onlarla maraqlanırsan. Biz onların beatmakerləri var. Turbo, Zad, o yan bu yan başa düşdün. Onlara qədər Weezy Out Here həmin vaxtda, yəni elə bir dənə beatmaker idi ki, belə deyim də sən underdog da heç kəs bilmirdi ki, nə gözləmək olar deyə. Çünki qısa onlarla işləyirdi sırf olaraq. Həmin vaxtda biz baxırıq albomlara, biz baxırıq orada olan artistlərə, baxırıq ki, nə tracklər eləyirlər, hansı singlelar çıxır və s. və ilaxır. Dedi ki, bir dənə elə track işləyək. Və baba ilə mənim bir dənə trackimiz var ki, baxmayaraq ki, bu qədər bizdə səmimiyyət, bu qədər əlaqə var aramızda, yəni connect var. Biz o tracki, depressiya trackini başqa studiyalarda yazmışıq. Yəni mən öz partımı göndərmişəm, o öz partını göndərib birləşdirmişik onu. Amma o mənim ən çox xoşladığım tracklərdən biridir. Yəni albomu da qoyuram bir kənara, Elviçek tracki də qoyuram bir kənara, ortada depressiya tracki var. Yəni nə qədər səslənməsi belə pis olsa da, nə qədər pis səslənsə belə, orada qaqaş var idi, Elgin. Mən ona bir də tag fikirləşmişdim, sound tag. Beatmaker tagi, Elgin Got Dead. O ilk o taglə bizim trackdə çıxış etmişdi. Yəni bitini yığmışdı. Biz də niçvo da tracki girdi ayrı-ayrı və birləşdirdiyi track mən hələ indiyə qədər köhnə tracklərimdən açıb daha da çox qulaq asdıqlarımdan biri bu baba ilə bir yerdə depressiya trackidir. Ondan sonra da depressiya trackini elədi və sonra baba dedi ki, gəl bir albom eləyək. That was a bad idea, bro. Çox pis idi albom eləmək. Bir dənə track eləsəydi, normal elədi. Dedi ki, gəl albom eləyək. Albomu bilirsən necə elədi. Yəni, okey də istədiyimiz nəticəni almamışıq deyə yox. Nəticə də alınan tracklər var, hansı ki, yəni bizə görə nəticə deyirəm. Həmin vaxtda biz o albomu bilirsən necə eləyirdi. Haradasa görüşdük, gəldi, harasa getməli. Bu haradasa görüşməyimizin və harasa getməyimizin ortasında bir dənə track yazırdı. Mən vəbşə orada bir dənə track var, ay. Baba bilir ki, onu freestyle eləmişəm deyə. Ona verse yazılmayıb. O verse yazılmayıb. Yenə maşında da o da eyni. Albomun proses gedişatından çox zövq aldım, başa düşdün. Gəldi, zapis elədik, həmin vaxt söhbət elədik, neysə müzakirə elədik, danışdıq. Yəni, komfortlu atmosfera idi, çox gözəl atmosfera idi. Həmin vaxt vəbşə çox gözəl idi. Biz çalışırdıq ki, sadəcə produktiv olaq. Öleceğim ama ben senden daha çok sevileceğim ya. Tuzsuz yapar mısın ellerimi her an? Benim üstüme gelme, benim üstüme gelme, benim üstüme gelme. Tuzsuz yapar mısın kesimi her an? Benim üstüme gelme, benim üstüme gelme, benim üstüme gelme. Həmin piramida dövründən sonraki dövrdə Muradın əziyyəti həqiqətən çox böyükdür. Hansı ki, Doqa albomu və Doqa klipi Muradın təşəbbüsləri ilə ərsə edilmişdi. Rahat ol klipi var idi. MC Basın yəqin ki, ən keyfiyyətli kliplərindən biri idi. Həm Rahat ol, həm Doqa ən keyfiyyətli kliplərimizdən biri idi. Hansı ki, o etapda Murad Şul mənim yanımda olub. Və bir də studiyamın olmadığı vaxtlarda Xasay, Vaqif, onlar Tarqov tərəfdə bir studiya açdılar. Mənə dedilər ki, baba, gəl sən burada işlə, biz onsuz da studiyanı açırıq, öz müştəriləri götür, arendada kömək edərsən bizə. Sağ olsunlar, həmin ərəfədə onlar kömək oldu. Doqa albomu həmin studiyada oldu. Ondan sonra keçdi Daxili İşlər Nazirliyinin arxasındakı studiyanı ikinci dəfə götürdüm. Mənim belə deyim də,
yenidən dirçəlişim idi, amma elə bir vaxt oldu ki, sponsor danışmışlıq. Sponsordan ödənişi almışıq. Flow Style albomu çıxmalıdır. Və kanal oğurlandı. Treki paylaşdıq, elə bir gün sonra treki paylaşdıq. Gördük ki, yəni sponsora verdiyimiz sözlərin heç birini tuta bilmirik. 100 baxış, 200 baxış. Özdə həmin vaxtı bizim bir labelimiz var idi. Orada 5-6 gənc uşaqla bir yerdə işləyirdik. Yəni həvəsimin öldüyünü hamısı gördü. Yəni çox pis həvəsim ölmüşdü. Mən yenidən artıq maddiyyat da yox idi. Çünki artıq partilərə çıxışlar ölüb, baxışlar ölüb. Studiyanın ayağında mən müştəridən çox həmin vaxtlar öz işlərimiz, öz labelımızın işləri o qədər idi ki, müştəri götürə bilmirdik. Yəni ancaq o işləri gücdən çatdırırdım. Çünki həm dizayn edirdim, həm bit yığırdım, həm klip olanda montaj edirdim. Yəni üstümdə yük dəyişət çox idi və sonra yenidən çöküş. O çöküş artıq mənim üçün çox pis çöküş oldu. Çünki həmin ərəfədə, belə deyim, kanalımın oğurlanmadığı vaxtlarda gəlirləri hesablayıb mən artıq ailə həyatına qərar vermişdim. Düşünürdüm ki, hər şey yaxşı olar. Ailə həyatı quruldu və sonra belə bir çöküş yaşandı. Bilirsiniz, biri var ki, bəzi insanlar bir yerə rahat çatırlar. Biri də var ki, biri var 3-dən başlayırsan, biri var 0-dan başlayırsan. Mən həqiqətən 0-dan başlamışdım. Vuruşa-vuruşa, çabalaya-çabalaya bir yerə çatmışdım. Və o şey birdən-birə yox olanda insan motivasiyadan çox pis düşür. Motivasiyadan düşdüm. Artıq Sargon yenidən mənim prodüserluğum edirdi. İsmətlə məsləhətləşdik ki, bəs vida konsert eləyək, biraz keçək bəlkə başqa janrada, rap-lə qutaraq da, bura qədər onsuz da əlimizdən gələn elədik, nəticə budur. Biraz R&B janrı, biraz sevgi mövzulu treklər işləyək, bəlkə kütləyə bu dəfə bu tərəfdən yaxınlaşıb daha yaxşı nəticələr əldə edə bilərik. Yoxladıq bir il falan, gördük ki, yox, alınmır, ürəyimizcə deyil, istədiyimiz məsələ deyil, istədiyimiz kimi getmir. Həmin ərəfədə artıq mənim içimdə yenidən biraz hip-hop ruhu oyanırdı. Kamran bizə qoşuldu. Kamran mənim müştərim idi, birinci, həmişə səs sızmaya gəlirdi. Dedi ki, bir yerdə işləyək. Mən TikTok videoları çəkinəm. Sən də video çəkim, sənə də videoyu çəkim, videolar tutacaq, məşhurlaşacaq. Mən sadəcə Xırdalanda evin altında balaca studiya qurmuşdum. Orada ancaq müştəri götürürdüm, iş görürdüm. Qıvılcımlar artıq belə-belə başlayırdı. Yəni Kamran bir tərəfdən gəlirdi, İsmət bir tərəfdən gəlirdi, yoldaşım, həyat yoldaşım bir tərəfdən deyirdi, təzədən başlamaq lazımdır, nəsə eləmək lazımdır. Və beləliklə Papa albomuna bir qıvılcım yarandı içimdə. Papa albomunu işlədim. Sonra Saymelo bizə qoşuldu və dedi ki, baba, mənim əlimdə iPhone 15 var, iPhone 13 var, iPhone 13 Pro. Gəl sənə kliplər çəkək. Biz də Kriminal, Bəşvur, bir də Vız-Vız trekini, Papa albomunun kliplərini məhz onun iPhone 13 Pro-su ilə işləmişik. Mən də həmin vaxtı CapCut pulsuz idi, mən də o ilə montaj edib paylaşmışam. Sonra labelda bizə qoşuldu elə köhnə ilk vaxtlardakı Elon, Elcan, Nəsimi bizə qoşuldu həmin ərəfədə. Amma elə oldu ki, o labelda çox irəliləmədi və Kamran bir aydan sonra bir də gördüm studiyaya gəlib ki, baba, ağlıma bir dənə ideya gəlib, sənlə eləmək istəyirəm. Dedim, nə ideyadır? Özünü göstər adında bir dənə layihə var, onu eləməliyik. Mən də həmin vaxtı Pozan Mediada işləyirdim. Artıq, çünki musiqidən gəlir yoxdur, ailəlisən, uşağın var, işləməlisən haradasa. Yəni, işləyib pul qazanırdım, video montajör kimi. Bizim də studiyamız, mənim işlədiyim yerdə studiya var idi. Oradakı rəhbərliklə bəs xahiş edim ki, belə bir məsələ var. Birinci layihəsində bizə kömək edeyim, biz onu tutaq, ondan sonra davamlı olaraq ödənişlə eləyərik. Sağ olsun Niyaz müəllim orada bizə köməklik elədi və biz orada ən birinci çəkdik Eyzini, ardıca Məlun, ardıca Zigzag, sağ olsun hamısı yəni çox böyük dəstək oldu. Belə-belə artıq Azrifdən yenidən müsbət rəylər aldıqca, çünki sənətçi ancaq bu ilə qidalanır. Sənətçi nəyəsə bir qarşılığında bir şey görməlidir, bir irəliləyiş görməlidir ki, mən belə görmüşəm, belə bilirəm. Nədənsə qidalanmalıdır ki, yenidən nəsə qaytara bilsin.
və mən həqiqətən o etapda artıq yenidən dirçəlməyə başladım, əlimdən gələni elədim. Hal-hazırda Kamran əsgərlikdədir, hayf ki, bu sənədli filmdə iştirak edə bilməyəcək. Amma inanıram ki, hər şey çox yaxşı olacaq. Birinci an elə bir ki, ən belə könlümə belə deyim də xoş gələn nə idi? Baba mənə həmişə türk repi öyrədirdi, göstərirdi, türk repi tanıtdırırdı məsəl üçün. Mən amma babaya həmişə old school repi tanıtdırırdım, Wu-Tang'ı tanıtdırırdım. Sonra Big Bang'ı özü tanıdı, Big Bang'ı mən tanıtdırmadım. Amma Notorious B.I.G.'ni tanıtdırdım, Tupac'ın məsəl üçün filan baba qulaq asmadığı albomlar var, Tupac'ın. Mən məsəl üçün tanıtdırırdım, qulaq asdırırdım ona. Sonra bir də elə bir ki, lap underground raplərə çox qulaq asırdım. Black Lotus'dur məsəl üçün. O elə bir ki, elə qrupdur ki, onlar elə bir ki, təklik adamlar tanıyır da. Yəni, sırf undergroundun elə bir ki, underground tracklərdir, albomlardır, qruplardır. Yəni, baba yəni münasibətimiz necə deyim, elə başladı ki, yəni musiqi bəlkə də olmasaydısa, bəlkə də biz heç dost olmayasıydıq da, yəni belə yaxın olmayasıydıq. Yəni belə deyim ki, rap bizi çox birləşdirib. O düz söhbətdir ki, dostunla iş görəndə problem çox olur. Yəni bizim bəlkə də bir baba ilə 10 dəfə davamız olubsa, hamısı bir yerdə iş görməyimizə görə olub. Pul söhbəti inşallah olmayıb bizim aramızda, çünki orta böyük pul da olmayıb. Amma iş barəsində babada bir şey var ki, yəni yaxşıdırsa, fərqi yoxdur ki, mən elədim, sən elədin, o elədin. Həmişə deyir ki, yaxşıdırsa qoy bu qalsın. Yəni babanın elə trekləri vardı ki, deyirdi ki, brat, nə olar sən elə svideniya. Yoxdur, mən deyirdim ki, yoxdur baba, sən versən daha yaxşıdır zadı belə. Baba ilə iş görmək iş barəsində çox asandır. Yəni mənim o vaxtı verilişlərimdən zadında ən çox qonağı da baba olub. Mənim ümumiyyətlə qafiyə maşınında ən birincisi də baba oldu. Burada comeback'ində də birincisi baba olub. Yəni bir sənətərdir, o qonaq tapamıram babam olar bu, o deyil də, amma insan yəni ha vaxt nəsə deyirsənsə, gəlir məsuliyyətlə, əlindən gələnlə eləyir də bu işi də, yəni iş adamı iş yoluna çıxmaq olar oyla. Yəni babanın üstündə əməyi dəhşət çoxdur da, baba heç vaxt mənə deməyib ki, filan şey eləmək alınmır, ya bu alınmır, o alınmır. Alınmır sözünü mən babadan eşitməmişəm yəni indiyə qədər. Bu dəqiqə tanınan mahnılarımdan belə, hansılar ki, özüm çox sevməsəm belə tanınıb da. Misal üçün Gün batımı trekini mən Türkiyədən gəldim, təyyarədən düşdüm, gəldim Xırdalandan, evə getdim, çamadan qoydum, gəldim babanın yanına səs yazma eləmək istəyirəm. Hə, yaxşı eləyək. Elə səs yazma elədik, axşama trekini hazır elədik, 2-3 günə klipini çəkdik, paylaşdıq. Belə yəni, ən böyük uğurlarından biridir də, yəni belə deyim, tanınmağımda çox rol oynayıb o trek. Hamıya dəstək olub da, mən görməmişəm ki, kimsə desin ki, baba filan şey əsirgiyibdi, baba filan hərəkət eləyibdi, mümkün deyil. O cəhətdən tanıdığıma həqiqətən canı könüldən şad olduğum adamlardan biridir ki, uzun müddəti bu insanı tanıdığım üçün qürur duyuram içəcə. MC Bas'ı tanımaq, onun yanında ola bilmək şərəfi ayrı, babanı tanıyandan sonra daha da özümdən qürur duydum ki, belə bir insan tanıyıram. Məsələ o baxışı yığmaq, o baxışı qazanıb uduzmaq deyil, ona layiq olmaqdır. Məncə baba layiqdir doğrudan da. Çünki bizim özümüz də bir ildən bir, 6 aydan bir, 3 aydan bir belə trek buraxırdıq. Baba hər həftə bəlkə də elə momentlər olurdu, buraxırdı. Baba dayanmırdı. Babanın neçə albomu var? Yəni bəlkə də 9 ya 10 dənə albomu olmalıdır. Yəni mən o motivasiyanın sahibi deyiləm, bildiniz? Yəni mənə məsəl üçün davamlı olaraq az baxış gəlsə, cəmaatın marağını çəkməsə, ruhdan düşərəm. Bu adam düşmür də ruhdan, bura başa düşdün? Bu repə olan sevgidir, başa düşdün necə? Dostluq eləyə bilmədiyim insandan iş görə bilmərəm. Yəni bu həyatımın hər bir dönəmində olub. Biz yaxşı dostluq eləməyi bacarmışıq ki, biz iş görməyə başlamışıq. Çünki həmin dönəmdə heç kəs deyə bilməz ki, nə baba bomba reperi idi, nə Naton bomba reperi idi. Heç birimiz yaxşı reper deyildik. Sadəcə istedadlı uşaqlar idik, nəsə eləmək istəyən uşaqlar idik. Və biz dostluğu yaxşı bacarırdıq deyə bir-birimizin o qüsurlarını, mən hansısa bir yetənəyimlə onun qüsurunu örtürdümsə, o da mənim hansısa qüsurumu öz yetənəyi ilə örtürdü. Belə bir-birimizi tamamlayırdıq. Bunun da səbəbi kökündə dostluq dayanırdı. Yəni o dostluq olmasaydı, bugünkü kimi gəlib bu ən azından adımızın Azrepin hansısa bir yerində hallanmazdı. Baba mənə yox deməyib. Bəlkə də yaşıma görə baba mənə həmişə ön atıb. Mənə deyib nə demiş, sən nə deyirsənsə o olsun. Passat da yaradılanda biz ilk dəfə babanla görüşəndə babaya dedim, baba belə-belə, baba dedi davay. Bizim ümumiyyətlə, yəni yenə deyirəm, buradan sənəyə də respekt, podcast ya rap olan yarışmalarla rəqabətimiz olmayıb. Biz sadəcə bunu belə deyək,
içimizdən gələn istəklə eləməyə çalışmışıq. Həm içimizdəki o qurdu tökək. Gedib başqasını belə yenə deyirəm, üzr istəmək biraz ifadəm belə pis çıxacaq. Uğraşdıq eləmirik. Gedib kimisə zavorundan tullanıb, nə bilim, həyətindən meyvə uğramırıq, kimisə qızına sataşmırıq. Başımızı aşağı salıb musiqimizə aid işimizi görürük. Və bunu da babamla mən gəlib söhbət eləyəndə baba mənə indiyə kimi yox deməyib. Baba mənə deyib ki, mən sənə inanaram. Çünki babanın kliplərində olub ki, baba mənə zəng edib ki, Elvin, klipdə falan görüntü var, mən sənə vizyonuma inanıram da, gəl onu mənə göstər də orada. Deyirəm, problem deyil. Xırdalına durub gəlmişəm, onu göstərib, qayıdıb getmişəm. Yəni, babana bizim münasibətimiz tamam ayrı olub. Yenə deyirəm, yəni bu dostluq, ailəvi görüşlərimiz də ayrı olub. Uşaqlarımız bir yerdə oynayıb, hoppanıb düşüblər. Olub, belə bir müzə bozarmışıq, eləmişik. Bilirəm, yıxsız üstümadır söylən, amma baba heç vaxt mənə şey eləməyib də, yox deməyib, mənə bir böyüküm, mənə qulaq asıb. Bilib ki, pisliyinə heç nə deməyəcəm. Elə günümüz olub ki, yəni mənim pulum olmayıb, babadan istəmişəm, babanın pulu olmayıb, baba məndən istəyib. Birimizə heç vaxt o şey ayırd eləməmişik. Münasibətimiz dostdan da ötə olub. Musiqiçi olaraq da o rəqabət var. Çünki babam bir dənə həmişə çıxışlarında görmüşəm ki, deyib, mənə pulumu ver, kimlə istəyən çıxaram, sənlə də çıxaram. O musiqi olanda, onda birimizi didəcəyik orada. Niko deyirdi, mən pul verib zamanı qırışdırırsan. Eyni söhbətə dönəcək də, pul verəcək, qırışacaq da bir yerdə. Nə belə? Çox ürəyi yumuşaq, mərhəmətli, ürəyi yumuşaq. Nə bilim, nə istəsən elətdirə biləcəyin, qılığına girib nə istəsən elətdirə biləcəyin bir insandır. Günlük rutini budur da. Səhər durdu, saat 11-12 durur. Durdu, getdi yemək yedi, səhər yeməyi hazırlayıram, qoyuram, yeyir. Sonra bir də görürsən, başlayır işlərinə. İndi səs yazmaya gələnlər olur yanına. Onların işlərini verir, təhvil verir ya da öz işlərinə məşğul olur. Girir, qapını örtür. Studiyaya, otağa girdi mi, babadan səs yoxdur. Axırda demişəm ona ki, səni axtarma verəcəm axırda sən. Bir də görürsən, kinoya otururuq, baxırıq. Kinoyun bir yarısında beyninə nəsə düşdü, babanın getdi. Haradasan? Səs yazmada. O cəhəti pisdir. İlham gələndə yoxdur, baba. Arada bir asır qapını mən deyirəm, çay içirsən, yaxud da o asır qapını mənə deyir ki, çay içirəm, çay istəyirəm, elə. Bir də görürsən, oturur, baxır, hansısa bir sənət əsərinə baxır, köhnə gitaristi bunu nümunə göstərim. Oturdu, ona baxdı, onun haqqında sənətli film var idi, ona oturdu, baxdı. Bir anlıq beyninə düşdü ki, mən bunun haqqında nəsə bir mahnını paylaşacağam. Günləlik rutini budur. Ya kitabları başını salır, kitab oxuyur, ya da ki, kino izləyirik axşamlarda. Mən hər cəhətdə inanırdım ki, hər şey eləyəcək. Yəni, beyninə qoydusa, bilirəm ki, o beyninə qoyduğu şey onu eləyəcəksə, bilirəm ki, 100% ki, eləyəcək. Beyninə qoyubsa, nə yaxşı ki, o ən pis vəziyyətlərdən çıxa-çıxa gəlib, yəni birbaşa baba yaranmayıb, emsibas yaranmayıb. Nə yaxşı ki, elə ən dibdən yaranaraq çıxıb. Ki, o aşağı şeylərdə səviyyəni daha çox görüb, aşağıda özünü hiss eləyib, bilib necə qalxmaq lazımdır, özü nərdivan kimi o pillələri qalxıb da. O kimin ki motivasiyası düşüb, baba onlara örnək olsun. Qürürəm, yaxşı ki, mən gəlib tapın. Sevinirəm. Mükəmməliyyətçi insan deyil. Yəni, o dərəcə quruzuna getmir də heç nəyin. Özünü lazımsız şeylərlə yormur, belə deyim. Amma sənətçi olaraq ümumiyyətlə, yəni müsbət tərəfi dəhşət çoxdur. Dediyim kimi də elə bir dostumun olmağı da mənim üçün qürurdur. Elə bir sənətçinin yanında olmaq da mənim üçün qürurdur. Yəni ilk tanıdığım vaxtda necə qürur duydumsa, hələ də eyni qüruru duyuram. Xarakteri belə deyim də, rahat bir insandır. Yəni belə bir insandır ki, məncə elə bir ki, onun qabağına bir addım atanda o sənin qabağa 3 addım atır. Yəni o qədər dəstək verir bir insana. Pənahın özü də inşallah indi böyüyəcək, atasını görəcək ki, atasının nə işlər görüb də, yəni nələr eləyib. Yəni babanın bugünkü gündə Azrepdə elədiyi şeylər danılmaz faktdır. Babanın çox düşdüyü momentlər olub. Mən indi yaxından tanıyıram deyə bilirəm də, əlaqəmiz var. Babanın çox pis durumda olduğu vaxtlar da olub, yaşayışında çətin olduğu vaxtlar olub. Yəni baba çox çətin günlərdən gəlib keçib. Dinləyicilərin də, newskulların da baxıb buradan götürəcəyi odur ki, yəni şərait həvəsində olmayın. Hər şey lüks ola bilməz, hər şey super, mükəmməl ola bilməz. Bəzən yoxdan var eləmək lazımdır. Biz necə yoxdan var olmuşuq? MC Bas kimi idi, ya Epi kimi idi. Hərəmiz bir kasıb məhəllədə böyümüş uşaqlar idik.
Mən bilirdim ki, o vaxtlarda babanın studiyadan əlavə home studiyası da var idi. Yəni orada onun özünün aparaturası var idi, falan var idi və hər adam da yəni gəlib o qapıdan içəri girib orada səs yazma eləyə bilmirdi və yaxud orada işbirliyi eləyə bilmirdi. Belə pis mən babanın mamasının əlindən çay içmişəm, yemək yemişəm, evdə zapisdə olmuşam, ondan bir yerdə işlər görmüşəm. Elə olub gecələrə qədər oturmuşuq, aranjman eləmişik, mix mastering eləmişik. Yəni mənim baba ilə gözəl xatirələrim çoxdur, amma mənim üçün həmişə vacib olan səmimiyyət olub. O evin istiliyi, o abu-havanı görəndə də adama bundan gözəl nə xatir ola bilər. Bəlkə də haçansa qaçmışıq, yıxılmışıq, nə bilim, hardansa tullanmışıq, nəsə eləmişik. Onlar indi kişi söhbətləridir də, şey deyirlər, kuxna söhbətləri deyirlər, oralara çox girmirəm. Amma əsas odur ki, o ailəvi səmimiyyət, iç-içə olmağı görmüşəm. Ona görə də babanın məndə tamam başqa bir yeri var. Niyə bəlkə də sabahları 3 il sonra, 2 il sonra bu sənətlə məşğul olmasa belə babanın üzünə qapılar açıqdır. Çünki baba vaxtında o qapıları açıb. Babanın xarakterində itirməklə razılaşmaq deyə bir şey yox. Bir şey daimi olaraq sənin əlindən çıxdı deyə düşüncəsi yoxdur bu insan. Yəni müvəqqəti olaraq bir şeydən uzaq düşmüş olsa da o çalışıb, vuruşub, itirdiyinin daha artığını geri qaytarmağı istəyən bir insandır və bu tanıyanlar, dinləyiciləri daha yaxşı bilər yəqin ki bu barədə. Çünki onun karyerasını necə inkişaf elədiyini görəndə də elə düşünürsən. Yəni babanı mən tanıdığım xarakteri daim inkişaf eləmək istəyən və daim daha çoxunu istəyən bir insandır və o daha çoxunu istəməklə qalmır. O daha çoxunu əldə eləmək üçün də çalışır. Mən fikirləşirəm ki, babanın adı doğrudan da Azrep üçün artıq ölümsüzdür. Onun Azrepin həm görünən tərəfində, həm görünməyən tərəfində çox fəaliyyətlər olub. Məsələn, baba hip-hopun tarixini və hip-hop terminlərini tərcümə eləyib, bu vaxt Facebook qruplarında falan paylaşırdıq. Və bu Azərbaycanda hip-hop community-nin inkişafı üçün çox önəmli idi. Çünki hip-hop, biz işin rap tərəfindəydik, amma təkcə raplə qısıtlamağa çalışmadıq özümüzü. Həmin dönəm beatmakerlərlə tanışlıq yaranırdı, b-boylarla tanışlıq yaranırdı və əlimizdən gəldiyi qədər və daha çox baba elədiyim, əlindən gəldiyi qədər işlərdə onlara dəstək olmaq, onlara yer vermək məqsədində olurdu. Siz babanın reper simasını, bəziləriniz insanlığını və necə bir insan olduğunu müəyyən qədər bilmiş ola bilərsiniz. Hər şeydən əlavə baba bir insanın sahib ola biləcəyi ən yaxşı dost. Həm yol yoldaşlığı cəhətdən, həm insan dostundan gələk nəsə öyrənsin, həm öyrədiciliyi cəhətdən, həm motivasiya vermək cəhətdən. Bu səbəbdən özümü baba ilə bu qədər şeyi ortaq yaşadığım üçün çox şanslı hesab edirəm. Baba ilə qürur duyuram və bundan sonra da məni qürurlandıracaq şeylər eləyəcəyindən zərrə şübhəm yox. Birincisi, baba, bilməm indi bu nə vaxt paylaşılacaq. Biz babanla dünən danışanda telefonu açan kimi, qaqa necəsən, nə var, sağ ol, sən necəsən, uşaq necədir, sənin uşaq necədir, öpürəm, keçdim musiqiyə. Filan aləti aldım, filan plugin aldım, filan şeylər, filan kolonka yaxşıdır, filan aparat yaxşıdır. Mənə gəlir ki, axtarışda olub, daimi musiqi istehsal edən insanlar babadan nəsə bir şey götürməlidir. Kasıb bir insanın necə bu vəziyyətə gəlir, yəni bu zirvəyə qalxmağını istəyirəm ki, öyrənsinlər ondan. Yəni mənim pulum yoxdur deyə mən oturum pastayanla daima heç nə bir iş görməyim ki, mənim pulum yoxdur. Mən istəyirəm ki, gənclər babaya baxsın, bunu örnək götürsün. Repi deyə bilmərəm abi. Çünki desəm gedib baba kimi olmaq istəyəcəklər. Baba kimi niyə olurlar? Baba bir dənədir. Radio açanda 10 dənə baba eşitmək istəmirəm, bir dənə baba eşitmək istəyirəm. Hərənin öz stili var. Mən istəyirəm ki, musiqi cəhətdən babadan bu örnəyə götürsün və atasız bir uşağın bu həyatla necə mübarizə aparmağını örnək götürsünlər. Babada məsəl üçün o inadçılığını daha çox sevirəm, istədiyini əldə eləyənə qədər. Bəzən ola bilər ondan yaxşı rezultat almaya bilər, amma öz istədiyini eləyir, ən azından beynində şübhə saxlamır. Elədim, sevdiyim bir şey elədim deyir. Yeni nəsil MC Bassdan ən birinci çalışqanlığı nümunə götürməlidirlər. Onlar necə istəyirlərsə, hansı yolla istəsələr gedə bilərlər, hansı tərzi istəsələr seçə bilərlər. Əzimkar olmaq, çalışqan olmaq və
ümumi oyuna nəysə xeyir vermək ki, oyun da sənə xeyir versin və karmaya inanırlarsa əlbəttə ki, karma cavabını verəcək, yəni yaxşı, müsbət tərəfdən. Baba məsələn repin dalınca gedirdisə, məcbur idi başqa işin də dalınca getsin. Bizim ailənin işləri olsun, mənim işlərim olsun, öz işləri olsun. Yəni bir şeyə tam fokuslana bilməyəndən sonra onsuz da həm vaxt gedir, həm istədiyi əldə edə bilmirsən. Bu qədər çətinliklərin öhdəsindən gəlib, yəni bu yerə gəlib çatıb da belə deyək. Uşağın nə arzusu var, nəyə meyli var, uşaq qoy ona getsin. Heç vaxt məcbur eləməyin ki, ana ata istədiyi vəziyyəyə getsin, yox. Nə ürəyi istəyir, kim repdir, kim nə həkimdir, kim polisdir, hər kəs öz istədiyi arzuya getsin. Da məcbur eləmək lazımdır ki, yox, mənim şeydir ki, sən mühəndis olmalısan, ya həkim olmalısan. Ürəkləri nə istəyir? Allah sizləri saxlasın, Allah işinizə onatdıq versin. Güc versin, özümüzə də can sağlığı, əsas can sağlığıdır. Can sağlığı olsa nə deysən düzələr, nə deysən olar. Çalışın həyatınıza, balalarınıza, öyünüzə, pisə qoşulmayın, yamanla getməyin, yaxşı yolla, yaxşı işinə, yaxşı ailələrlə tanış olun, yaxşı yolla, yaxşı yolla, əyri, yürü, əniş, yoxuş yola getməyin, düz yola gedin. Allah can sağlığı versin.